Pro. Dünən akşam Rusiya Federal Təhlükəsizlik Xidmətinin əməkdaşları və Rusiya Federal Həbsxana Xidmətinin gözətçiləri tərəfindən məhbuslara qarşı işkəncə və təcavüz görüntüləri yayılıb. Unikalor xəbər verir ki, Saratov, Belqorod və Kamçatkadakı həbsxanalardan gələn işkəncə görüntüləri Rusiyada müxalif xəbər saytlarında yayımlanıb. Kadrlarda gözətçilərin bəzi məhbusları çubuqla döydüyünü, bəzilərinin isə işkəncə alətləri ilə zorlandığı görülüb. Görüntülər ölkə daxilində səs-küyə səbəb olub. Faktla bağlı Rusiya Federal Həbsxana Xidmətinin gözətçiləri dindirilib, araşdırma aparılır.